Ermənistanın baş naziri Nikol Paşinyan ölkəsində Rusiyanın nüfuzdan salmağı əmr edib. Bu barədə Ermənistanın Joxovurt nəşri yazıb. Nəşrin sözlərinə görə bir aylıq fasilədən sonra Hakim Vətəndaş Müqaviləsi partiyasının üzvləri Paşinyanın rəhbərliyi ilə kollegiya iclası keçirib. İcşlas zamanı Paşinyan və partiya üzvlərinin əsas müzakirə etdiyi məsələ hakimiyyətin qorunub saxlanması olub. Ermənistan hökumətinin rəhbərliyi iclasında partiya yoldaşlarına deyib ki, ruslar onun əlindən hakimiyyəti almaq istəyir. Bu səbəbdən hakimiyyəti saxlamaq üçün sərt və dəqiq addımlar atılmalıdır. Paşinyan Ermənistan cəmiyyətində anti-Rusiya əhval-ruhiyyəsini dərinləşdirməyə tapşırıb. Nəşronda əlavə edib ki, Paşinyan qarşıya qoyulan məqsədlərə çatmaq üçün bütün resurslardan istifadə etməyi və anti-Rusiya tezislərinin istənilən platformada təbliğini əmr edib.